Xudayar Müslim oğlu Yusufzadə. Xudayar Müslim oğlu Yusufzadə 1998-ci il iyulun 15-də Bərdə şəhərində anadan olub. Doğulduğu gündən 24 gün sonra Bərdənin tanınmış qarmon ustalarından olan atasını itirib. Ona görə də nənəsinin himayəsi altında böyüyüb. Yusifzadələr ailəsində dörd uşaq olublar. Üç qardaş və bir bacı. Xudayər Yusifzadə ailənin son beşi olub. Əslində musiqiçi ola bilərdi. Bərdə bir saylı uşaq musiqi məktəbini xanəndəlik ixtisası üzrə bitirmişdi. Amma hərbi sahəsini seçir. Azərbaycan Respublikasının Dövlət Təhsil Kəsizliyi xidmətində müvəqqəti hərbi xidməti bitirdikdən sonra sərhəd qoşumlarında Yusif kimi həqiqi hərbi xidmətə başlayıb. Kəlbəcər Cəbrayil Zəngilan istiqamətində döyüşlərdə vuruşub. Zəngilan Ağbən kəndinin azad olunmasındadır. Şücaət göstərib və orada yaralanmasına baxmayaraq düşməni məhv edir. Aldığı axır yaradan sonra 22 oktyabr 2020-ci ildə Zəngilan Ağbən kəndində şəhidliyi zirvəsinə çatılıb. İndi Xudayardan gediyə qalan Zəngilanda uğdduğu vətən yaxşıdır, məhnmsidir. Suma bir xeyma qurdum. Keçdi xəyalımdan gözəl yurdum. Dumanlar başımda, dastanə döndüm, dastanə döndüm. Keçdi xəyalımdan gözəl yurdum. Dumanlar başımda, dastanə döndüm, dastanə döndüm. Deyirlər bu günə təvə əxşürdür. Cümlə nə sərdətən yaxşıdır. Çay sızma vətən nədən yaxşıdır. Adı gələcək könül dastanadandır, dastanadandır. Çay sızma nədən vətən yaxşıdır. Adı gələcək könül dastanadandır, dastanadandır.